Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Son dəqiqə. Hərbçilərimiz şəhid oldu. Martın 5-də səhər saatlarında qeyri-qanuni erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əli Bəyli Şəhriyar Ramizoğlu və Hüseynov Eşqin Cəmiloğlu şəhid olublar. Asabah.com xəbər verir ki, bu barədə Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidlərin yaxınlarına dərin hüznlə başsağlığı verir. Allah rəhmət eləsin. Azərbaycanın Müdafiə Nazirliyindən əlavə olunub. Bakı bu adım atacaq, asan olmayacaq. Azərbaycan Xarici İşlər və Müdafiə Nazirliklərinin bəyanatları, o cümlədən Ombudsmanın bugünkü açıqlaması birmənalı şəkildə Laçın yolunda nəzarət buraxılış məntəqəsinin yaradılmasının vacibliyindən xəbər verir. Yeni Sabah xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, bu açıqlamalar artıq qərarın verildiyi deməkdir və yaxın günlərdə Laçın yolunda sərhəd və gömrük postları qurulacaq. Bu işin asan olmayacağı bəllidir. Bir tərəfdən məsələnin hərbi texniki tərəflər həll edilməli, digər tərəfdən bu çalışma bölgədəki Rusiya hərbi kontingenti ilə toqquşma olmadan baş verməlidir. Şuşa kimi istehkam şəhəri işğaldan qurtardıqda yolda sərhəd və gömrük postları qurub sərhədi nəzarətə götürməyi də bacaracaq. Ordumuzun antiterror əməliyyatı üçün səbəb. Azərbaycan dəfələrlə həm Ermənistana, həm də Rusiya Xankəndidəki separatçılara silah daşınması ilə bağlı sərt xəbərdarlıq edib. Üstəlik bütün bunlar ərazimizdə müvəqqəti yerləşdirilən Rus sülhməramların gözü qarşısında baş verir. Separatçılar özlərini yeni mövqe inşa edir, amma Rus sülhməramlar buna göz yumur, silah daşınır. Yenə sülhməramlar özlərini görməzliyə vururlar. Günlərini yola verməklə öz vəzifələrini bitmiş hesab edirlər. Yeni Sabah xəbər verir ki, bunu erməni separatçıların Xankəndi, Xəlfəli, Turşusu yolunda törətdiyi təxribat haqqında danışan hərbi ekspert Ədalət Verdiyev deyib. Hərbi ekspert Rus sülhməramların 10 noyabr üç tərəfli bəyanatdakı vəzifə və öhdəliklərini yerinə yetirmədiklərini bildirib. Rus sülhməramlılar erməni separatçıların bizim hərbçilərimizə atəş açmasını, eyni zamanda onların dayaq məntəqələrindən cəmi bir neçə metr aralıda separatçıların mövqe inşa etməsini sanki adi hadisə kimi bizə qəbul etdirmək niyyətindədirlər. Artıq 10 noyabr bəyanatının imzalanmasının üzərindən kifayət qədər uzun vaxt keçib. Lakin erməni silahlıları hələ də Qarabağdadır və Rus sülhməramlıları altında Rusiya prezidentinin imzası olan bəyanatın 4-cü maddəsini hələ də yerinə yetirməyiblər. Ədalət Verdiyev Ermənistanı çox sərt şəkildə cəzalandırılacağını vurğulayıb. Bugün separatçılara Ermənistana Xankəndi, Xəlfəli turşusu torpaq yolundan istifadə edilməklə silah daşınması və oradakı terrorçularla baş verən atışmada bir hərbi qulluqçumuzun şəhid olması rəsmi İrəvanın terror və təxribatlardan əl çəkmədiyini növbəti dəfə nümayiş etdirir. Baş verən təxribat və Azərbaycan hərbçisinə öz ərazilərimizdə güllə atılması növbəti geniş çaplı antiterror əməliyyatı üçün səbəbdir. Azərbaycan dövləti və şanlı ordumuz şəhidimizin qanını yerdə qoymayacaq. Ermənistan çox ciddi və kəskin şəkildə öz cəzasını alacaq. Separatçılar silahı ruslar üçün daşıyıb, gülünc iddia. Baş verən təxribat ekofəallarımızın artıq 84 gündür ki, Xankəndi yolunda keçirdiyi itirazın nə qədər haqlı olduğunu göstərir. Əslində aksiya Laçın yolunda Rus sülhməramların müvəqqəti məsuliyyət bölgəsində yerləşən separatçılara külli miqdarda silah-sursatın və digər hərbi təyinatlı yüklərin daşınmasının qarşısını alır. Ona görə də separatçılar alternativ dağlı yolundan istifadə ediblər və nəticədə toqquşma baş verdi. Bu sözləri Xarazı ordumuzun Xankəndi, Xəlfəli, Turşusu torpaq yolu ilə Ermənistandan hərbi ləvazimatların silah-sursatın və şəxsi heyətin Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasını həyata keçirən erməni separatçı terrorçularını məhv etməsi haqqında danışan politoloq Turab Rzayev deyib. Politoloq vurğulayıb ki, Ermənistanın açıq şəkildə separatçıları silahlandırmağa davam etməsi artıq aydın məsələdir. Burada iki fərqli məqamın olması mümkündür. Birincisi, Ermənistan öz istəyi ilə separatçılara silah-sursat və hərbi texnika göndərir. İkincisi isə odur ki, bütün bunlar Rusiyanın göstərişi əsasında Gümrüdəki hərbi bazadan göndərilir. Ancaq hər iki halda Ermənistan ərazisindən istifadə olunur. Ona görə də Laçın Xankəndi yolunun nəzarətimizdə olması çox vacibdir. Ekofəallarımızın keçirdiyi aksiya bütün dünyada və Ermənistanda ciddi narahatlıq doğurub. Əsas səbəb də odur ki, əl-qollara bağlanıb Azərbaycan Müdafiə Nazirliyi haqlı şəkildə
Təxribatın layiqli cavabını verib. Burada həm Rusiyaya, həm də Ermənistana mesaj var. Rusiya sülh məramları yalnız Azərbaycanın nəzarəti altında, Laçın dəhlizindən əvvəldə müəyyən edilmiş razılaşdırılmış məqsədlər üçün daşınma həyata keçirə bilər. Yəni, ermənilərin daşınan silahların Rus sülh məramlarına aid olması haqqında dediyi bəhanələr də bizim üçün keçərli deyil. Çünki əgər belədirsə, onda niyə gizli şəkildə daşınır? Bir də əgər silahlar Ermənistanın təşəbbüsü ilə daşınırsa, bu rəsmi Ravanın Avropa Birliyi missiyasına gəlişindən cəsarətləndiyini və yeni təxribata əl atacağını göstərir. Baş vermiş insident bir daha Azərbaycan tərəfindən Laçın-Xankəndi yolunun üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılmasının zəruri olduğunu göstərir. Bu barədə Milli Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Məlumatda bildirilir ki, Ermənistanın yenə də Azərbaycanın Qarabağ İqtisadi rayonuna hərbi daşınmaları həyata keçirməsi faktı bu ölkənin Azərbaycana qarşı davam edən təcavüzü və terror siyasətidir. Törədilmiş təxribata görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin məlumatında qeyd edildiyi kimi daxil olmuş operativ məlumata əsasən Ermənistan tərəfi 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın müddəalarına zidd olaraq Xankəndi, Xəlfəli, Turşusu torpaq yolundan istifadə edilməklə Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti olaraq yerləşdiyi Azərbaycan ərazilərinə silah və sursatların, şəxsi heyətin, o cümlədən minaların daşınmasını həyata keçirməkdə davam edib. Milaz bildirir ki, bu barədə Xarici İşlər Nazirliyinin açıqlamasında deyilir. Azərbaycan tərəfindən daha əvvəldə məlumat verildiyi kimi Ermənistan ərazilərimizin 30 illik işğalına son qoyulduğu 44 günlük vətən müharibəsindən sonra da öz təxribatlarından əl çəkməyib, erməni silahlı qüvvələrini tam olaraq Azərbaycan ərazilərindən çıxarmayıb. Azərbaycan ərazilərinə silah, sursat, Ermənistan Respublikasında 2021-ci ildə istehsal olmuş minaların daşınmasını və yerləşdirilməsini həyata keçirib. Minaların yerləşdirilməsi faktları Türkiyə, Rusiya ilə birgə monitoring mərkəzinin bölgəyə səfəri zamanında nümayiş etdirilib. Laçın yoluna alternativ olan köməkçi yollardan silah və sursatın şəxsi heyət və minaların daşınması ilə bağlı daxil olmuş məlumatı yoxlamaq və dəqiqləşdirmək məqsədi ilə 5 mart tarixində Azərbaycan Respublikasının silahlı qüvvələrinin əməliyyat bölməsi əraziyə göndərilib. Ermənistandan Xankəndiyə silah, sursat, şəxsi heyət və minaları daşıyan avtomobillərin yoxlanılmasına cəhd edilib. Bu zaman qarşı tərəfdən açılan atəş nəticəsində Azərbaycan Respublikasının silahlı qüvvələrindən ölən və yaralananlar vardı. Qarşı tərəf silahlı qüvvələrimiz tərəfindən açılan cavab atəşi ilə susdurulub. Bu kimi təcavüz aktı və təxribatlar bir daha Ermənistanın Azərbaycana qarşı işğal siyasətindən əl çəkmədiyini, Ermənistan tərəfindən sülh gündəliyi ilə bağlı fikirlərin riyakarlıqdan başqa bir şey olmadığını, Ermənistanın regionda sülh və təhlükəsizliyin bərqərar edilməsində maraqlı olmadığını nümayiş etdirir. Bu əməllər Azərbaycan-Ermənistan arasında sərhəd buraxılış rejiminin tətbiq edilməsinin labüdlüyünü bir daha sübut edir. Azərbaycan tərəfi bu kimi hərbi təxribatların qarşısını alma məqsədi ilə üçtərəfli bəyanatın icrasının təmin edilməsini, Ermənistandan qeyri-qanuni silah və sursatın, şəxsi heyətin və minaların daşınmasının son qoyulmasını, Azərbaycan ərazilərindən erməni silahlı qüvvələrini dərhal çıxarmağı tələb edir. Bölgədə vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistan tərəfinin üzərinə düşür. 5 mart 2023-cü il tarixində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Barımov ölkəmizin donor tərəfdaş qismində təmsil olunduğu ən az inkişaf etmiş ölkələr üzrə BMT-nin 5-ci konfransı çərçivəsində BMT-nin ən az inkişaf etmiş ölkələr üçün Texnologiya Bankının direktoru Tafera Tez Façio ilə görüşüb. Global Info xəbər verir ki, bu barədə Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi məlumat yayıb. Görüşdə ən az inkişaf etmiş ölkələrin müxtəlif sahələrdə inkişafında texnoloji yardımların rolu, o cümlədən bu istiqamətli yardımların göstərilməsində əməkdaşlıq imkanları ətrafında fikir mübadiləsi aparılıb. Nazir Ceyhun Bayramov Azərbaycanın humanitar yardımların göstərilməsi, o cümlədən ən az inkişaf etmiş ölkələrin inkişafına yardım istiqamətində həyata keçirdiyi layihələr, təşəbbüslər barədə qarşı tərəfə məlumatlandırıb. Bu xüsusda ən az inkişaf etmiş ölkələrdə insan kapitalının inkişafına hədəflənən inkişafi yardım layihələrinin prioritet əhəmiyyət kəsb etdiyi vurğulanıb. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin nəzdində fəaliyyət göstərən Azərbaycan Respublikasının Beynəlxalq İnkişafa Yardım Agentliyinin müxtəlif, o cümlədən təhsil, səhiyyə, infrastruktur, idarə etmə sahələrində beynəlxalq yardım proqramlarını həyata keçirdiyini diqqətə çatdırıb. Nazir Ceyhun Bayramov həmçinin post-münaqişə dövründə regionda mövcud vəziyyət, Azərbaycanın işğaldan azad
olunmuş ərazilərdə apardığı geniş miqyaslı bərpa və quruculuq işləri, o cümlədən sülh gündəliyinin irəli aparılması istiqamətində Azərbaycan tərəfindən göstərilən səylər və Ermənistan tərəfinin təxribatları barədə qarşı tərəfə ətraflı məlumatlandırıb. Direktor Tafera Tisfaçu BMT-nin ən az inkişaf etmiş ölkələr üçün Texnologiya Bankının fəaliyyəti və prioritetləri barədə məlumat verərək bankın əsas məqsədinin dünyanın az inkişaf etmiş ölkələrinə texnoloji yardımların edilməsi ilə onların iqtisadi, sosial inkişafına dəstək göstərmək olduğunu bildirib. Azərbaycanın bu istiqamətdə beynəlxalq yardım siyasətinin təqdirə layiq olduğunu bildirən Tafera Tesfaci bu xüsusda qlobal səylərin gücləndirilməsinin vacibliyini vurğulayıb. Görüşdə həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.